İbrahim müəllim, bir izləyicimiz yazıb ki, rayonda torpağım var, ev tikdirmək istəyirəm. Bakı ilə fərqi varmı və neçə başa gələcək? Bəli, təbii ki, Bakı ilə fərq var. Ancaq biz bilmək istəyərdik ki, izləyicinin tikdirəcəyi evin ən birinci layihəsi lazımdır. Layihə əsasən qiymətə qismət hesablayanda biz layihə üzərindən gedirik. Bir də Azərbaycanın hansı rayonunda yerləşməsi, rayonun Bakıdan uzaq və yaxın olmağı halı bizim materialı daşımağımız və yaxud işçilərin orada iş müddəti, qalacağı müddətdə qiymətə təsir eləyir. Bəzən bəli, rayon yerlərində həqiqətən ev tikiləndə kvadrat olaraq Bakıdan yuxarı çıxır qiymətləri. Qiymət olaraq belə təxmin edə bilərəm ki, məsəl üçün Bakıda qaba inşaatı 350 AZ-nə başa gətirmək olursa, rayon yerində məsəl üçün 400 manata, 380 manata və yaxud 420 manata rayon yerinə görə, rayon yerinin dağlıq rayonlardırsa, məsəl üçün kənd elə ola bilər ki, çox ucqar bir kənd ola bilər, yol logistikası çox çətin ola bilər, orada daha da yuxarı çıxa bilər qiymət. Qaraqoyunlu inşaat. İşinizi peşəkarlara həvalə edin. Ev təmiri və sıfırdan tikintisi ilə bağlı qeyd edilən nömrələrlə əlaqə saxlaya bilərsiniz.